Mirvaridir həm inci. Kələn il bu vaxtı Hafiz qardaşım, Rav qardaşım, Allah sizi sevindirsin. Nəvəniz olsun, oğlan nəvəniz. Şaba günü toy edir, birinci onsuz da oğlan olur. Onun da xeyir işini görək, deyək, oğul nəvəsinin sevinci. Yazda gələk, bir bülbüləm yazda gələk. Ay Bəhlul müəllim, ay baba, can baba. Allah qismət eləsin, o birisi nəvələrinin toyuna da solmaz ana, ay solmaz nənə. Bax bu gözəl musiqisilərlə, bax bizim bu yerimiz var ha bu qarmaçalar. Onunla bir yerdə gözəl musiqisilərlə. Belə xoş avazda gələk. Mən aşiqəm. Mən aşiqəm. Mən aşiqəm birinci. Birini dedim, qoy birini də deyim. Mirvaridir həminci. Abil mənim əziz qardaşımdır. Ay Bəhlul baba, Allah Abil qardaşıma da qismət eləsin. Vüsal balamızın da böyük toyunun sevinci. Qismət olsun abim. Bəyinizi gəlinizi bir daha alqışlayın, qalın sözlərini oxumağınla deyin. Yarım adayım, hasretim olsun.
Soruşdum hardanam? Soruşdum hardanam Şirin xanımı? Ömrümün binası Gədəbəydə. Anamın boynuma dolanan o yuxumun laylası Gədəbəydə. Dilinə dəyibsə bir qaşıq balı söyləyər, dolansa bütün mahalı dəftərin davası Gədəbəydə. Gəzib dolandırsa belələrini, əzməçiyələyin dərələrini, dərənin dərini, suyun sərini, dağların qozası Gədəbəydə. Fikrət qardaşım, hörmətli həkimim, hörmətli travmatologum, ay Fikrət həkim, can, ay Oqday dayı, belə daylar gələr qabağa, daylar gələr qabağa. İlyasa verirsin, qaynayır qanım. Gədəbəylərin aydın olsun, aydın olsun, aydın olsun.